Ukrayna lideri Volodymyr Zelenskinin təyyarəsi ötən gün Birləşmiş Ştatlardan sonra Norveçin paytaxtı Oslo'ya iniş edib. Məlumata görə Zelenskinin səfərinin əsas məqsədi Skandinaviya liderlərinin samitində iştirak etməkdir. Görüşün əsas mövzusu müdafiə və təhlükəsizlik sahəsində əməkdaşlığın müzakirə olunmasıdır. Samit zamanı Ukraynaya gələcək dəstək müzakirəsi də nəzərdə tutulub. Görünən odur ki, qərbdən kifayət qədər dəstək ala bilməyən Zelenski bu dəfə Şimali Atlantika alyansına üst tutub. Skandinaviya liderlərinin samitinin yaratdığı fürsət Zelenskinin Danimarka rəsmiləri ilə görüşünə də münbit şərait yaradıb. Ölkənin başnaziri Mette Frederiksen Ukrayna lideri ilə müzakirə zamanı Danimarkanın Kiyevə 1 milyon avro yardım ayıracağını bildirib. Kopenhagen rəsmisinin sözlərinə görə yardım paketi ilə əlaqədar məsələ parlamentə təqdim olunacaq. Danimarkanın yeni dəstəyi isə hərbi silah, sursat, tank və pilotsuz uçuş aparatlarından ibarətdir. Məsələ burasındadır ki, Amerikalı həmkarı Joseph Biden ilə görüşü zamanı Birləşmiş Ştatlar lideri də Ukraynaya 200 milyon dollarlıq yardım paketi söz verib. Dövlət katibi Antony Blinken paketə hava hücumundan müdafiə və raket sistemlərinin, o cümlədən artilleriya mərmiləri üçün sursatların daxil olduğunu açıqlasa da, bu yardımın qısa müddətdə Ukraynaya göndəriləcəyi anlamına gəlmir. Çünki Ağ Ev və Senat arasında Kiyevə yeni yardım paketinin maliyyələşdirilməsi istiqamətində müzakirələr aparılır. Bundan başqa Birləşmiş Ştatların paketin maliyyələşdirilməsi ilə bağlı bədbin açıqlamaları Zelenskinin qərbin yardımlarına olan ümidlərini daha da zəiflədib. Siyasi analitiklər bildirirlər ki, belə bir məqamda Ukrayna prezidentinin yalnız bir alternativi var: yardım üçün başqa tərəfdaşlar axtarmaq. Bu mənada Kiyev liderinin Oslo səfəri bir mənalı qarşılanmır. Siyasi analitiklər bildirirlər ki, Zelenskinin səfərlərinin pərdə arxası məqamları təkcə hərbi yardımlarla məhdudlaşdırılaraq xarakterizə edilməməlidir. Səfərlər ərəfəsində daha çox Ukrayna yardımlar qabardılır, amma bunun arxasında əsas məqsəd Zelenskinin ikinci dəfə Ukrayna prezidentliyinə namizəd olub qalib gəlməyini hesablayır ki, daha çox qərbdən dəstək alsın. Yəni, bu səfərlər də buna hesablana bilər. Zelenskinin son səfərlərin intensivləşməsi o bəzi hallarda təlaşdan xəbər verir. Çünki artıq müharibə ikinci ilə doğru gedir, ikinci ili tamam olacaq fevralda gələnli. Amma nəticə Ukrayna üçün, ümumilikdə qərb üçün nədir? Bunlar təhlil olunduqda bir o qədər də ürəkaçan deyil Ukrayna tərəfi üçün. Ukrayna ordusunun palçıq mövsüm ərəfəsində qızğın döyüşlərin getdiyi cəbhədə tək qalması özünü Zelenskinin səfərlərində də açıq aydın bir rusiya verməkdədir. Məsələn, bu ilin sentyabrında Volodymyr Zelenskinin Vaşinqtona səfəri zamanı Biden administrasiyası Ukrayna liderini qarşılamaq üçün sözün əsl mənasında canfəşanlıq göstərib. Kiyev rəhbərinin korteji təntənəli geyimdə və əllərində bayraqlar olan əsgərlərin müşayiəti ilə Ağ evin cənub girişinə doğru irəliyib. Girişdə onları Joseph Biden və Birləşmiş Ştatların birinci xanımı qarşılasa da, bu hal son görüş üçün keçərli olmayıb. Dekabrın 12-sində Vaşinqtona səfəri zamanı Zelenskini Amerika Prezident Ofisinin nümayəndəsi qarşılayıb və Biden ötən görüşdən fərqli olaraq bu dəfə onu qarşılamaq üçün ofisindən çıxmayıb. Bundan başqa Zelenskini qəbul edən Ağ Ev rəhbərinin jurnalistin ona Ukraynanın qalib gəlməsini istəyirsiniz yoxsa yox sualına gülməsi ciddi müzakirələrə səbəb olub. Hələ bu azmış kimi Biden bu sualı cavabsız qoyaraq növbəti sualı cavablandırmağı daha üstün tutub. Bütün bunlar Ukrayna prezidentinin artıq yeni dəstəkçi axtarmaq vaxtının çoxdan gəlib çatdığını deməyə əsas verir. Bütün bu nüanslara nəzər alan siyasi analitiklər bildirirlər ki, məhz Birləşmiş Ştatlara səfərinin uğursuz olması səbəbindən Ukrayna lideri Norveçə üz tutmalı olub. Vaşinqtonda qarşılanma mərasiminə baxdıqda, o cümlədən Amerika Konqresində Ukrayna yardım məsələsində fikir ayrılığına nəzər yetirdikdə, aydın görünür ki, bu səfər heç də uğurla nəticələnməyib. Və yaxud da verilən açılamalar da bu göstərdi, bu fikir ön plana çıxardı. Yəni, Amerikada istədiyini ala bilməyən Zelenski Skandinaviya ölkələri ilə, ölkələri üzərindən dəstək almağa çalışacaq. Əslində, daha əvvəl bu ölkələr Ukrayna yardım ediblər və həm də rəsim ki, bu yardımın davam etdirilməsini istəyir. Britaniya və Norveç Ukrayna yardım məsələsində bir-iki hərəkət etməklə bağlı hazırlaşmalı dedilər Ukrayna lideri. Dəstəyi Britaniya Skandinav ittifaqında axtarmağa başlayıb. Zelenski dəstəklər veriləməzsə Rusiyaya qarşı başarılı olamayacaqlarını bəyan edən bir lider konumundadır. Bu sahada Amerika Birleşik Devletleri doğrudan yenilən ülkə olmama açısından bir yandan da Rusiya ilə diplomasi trafiğini devam etdirməkdədir. Dolayısıyla Amerika Birleşik Devletleri Ukrayna yenilsə bilə, toprak kayıplarını göze alarak bir ateşkes ve barış anlaşması imzalasa bile
Rusya ile köprüleri atmadan ve diyaloğunu sürdüren bir ülke konumuyla bu süreci atlatmaya çalışan bir ülke durumunda bulunmaktadır. Bu pozisyonda Zelenski kaybeden lider pozisyonda olacağı için şimdiden Batı bununla ilgili pozisyonunu almış. Siyasi analitiklər bildirirlər ki, mövcud vəziyyətə Qərbin Ukrayna ordusunun uğur qazana bilməsinə ümidi yoxdur. Məhz bu amil onların Kiyevi yardımlarla təmin etməsinə əngəl yaradır. Bu ümidi puç edən isə Ukrayna ordusunun yayda keçirdiyi əks hücum əməliyyatlarıdır. Hətta NATO-nun keçmiş komandanı Amerika Hərbi Dəniz Qüvvələrinin istifadə olan Admiralı James Stavridis bu əks hücum əməliyyatlarının uğursuzluğu fikrindən yola çıxaraq hazırda prosesin Putinin lehinə cərəyan etdiyini dilə gətirib.